Murovuq qarış-qarış dolaşan, o yerlərin hər dağına, hər daşına bələd olan Azərin ən böyük arzusu hərbiçi olmaq idi. O arzusuna çatdı, şərəfli əskər geyimində vətənin xidmətinə yollandı. Eldarzadə Azər İsmxanoğlu 25 oktyabr 1994-cü ildə Göygöl rayonunda anadan olub. 2011-ci ildə doğulduğu rayonda orta məktəbi bitirib. 2012-ci ildə hərbi xidmətə yola düşüb. Həqiqi hərbi xidmətini başa vurduqdan sonra müddətdən artıq hərbi qulluqçu olaraq xidmətə başlayıb və kəşfiyyatçı kimi peşəsinin sirlərinə tam yiyələnib. 2016-cı ilin aprel döyüşlərində yaxından iştirak edib. Aprel döyüşlərindəki şücayətlərinə görə 2018-ci ildə Azərbaycan Müdafiə Nazirliyi tərəfindən ordunun 100 illiyi medalı ilə təltiflənib. Vətən müharibəsi başlayan gündən Murovdağ istiqamətində gedən döyüşlərdə savaşıb. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Dövlətimizin başçısı Allah kömək olsun. Qazilərimizə Allah kömək olsun. Allah elimizi var eləsin. Mənim Allahdan arzum odur ki, indən sonra atalar, analar belə bir gün görməsinlər. Heç kimin balasına belə bir ziyan dəyməsin. Fəxr eləyirəm. Nəinki öz oğlumla, öz oğlum başda olmanın bütün şəhidlərlə fəxr eləyirəm. Şəfa versin xəstələrimizə, yaralılarımıza. Allah Azərbaycanın köməyində dursun. Alo de, alo de, Urfan, Urfan, alo de, alo de. Yemeğe göre de, pultu. Ajulik, ajulik, sen bu yaşında kamerada. Xalqımıza çox minnətdaram. Bizi tək qoymadılar, tək qoymurlar. İcra başçımıza, qazilərimizə, veteranlarımıza təşəkkürümü bildirirəm. Bizim hər zaman yanımızdadırlar. Bir övladım var, Eldarzadə Urfan. 2 yaş yarımlıqdır. Bir həyat yoldaşı kimi mən öz yoldaşımla fəxr edirəm. O bizim üçün təkcə o xalqın qəhrəmanı deyil. O oğlumun, mənim, anasının, atasının da qəhrəmanıdır. Mən öz yoldaşımla fəxr edirəm, gürur duyuram. Mənim yoldaşım 7 illik kəşfiyyatçıdır. O qəhrəmancasına şəhid olmuşdu. Bir neçə ermənini məhv etmişdi. Öz iş yoldaşları ilə birlikdə
Şəhid Əmir Aslanov Elgün, Şəhid Samir və Ruslan. Bunlar dördü bir yerdə şəhid olmuşdu. Allahdan hamısına, bütün şəhidlərimizə, Azərbaycan bütün şəhidlərinə, onsuz da onların yeri cənnətdir. Allah rəhmət eləsin. Qazilərimizə Allahdan uzun ömür şəfa diləyirəm. Azər Eldarzadə 3 oktyabrda Murovdağ döyüşləri zamanı şəhadətə yüksəlib. Şəhidimiz Göygöl şəhərinin Şəhidlər xiyabanında dəfn olunub. Bizim balamızdır bütün şəhidlər. Öncə onun atasına, anasına, əzizlərinə, yaxınlarına Allahdan səbr diləyək. Allah'a ant verək Xudavəndə alan bir daha millətimizə, xalqımıza belə acılar yaşatmasın. Allah ordumuzu daim müzəffər, qalib ordulardan eləsin inşallah. Bu tərbiyə gələnlərdən hamıza minnətdarlıq bildiririk. Allah hamınızdan razı olsun. Bizim məktəblər, bütün məktəblər demək olar ki, şəhidlərimiz haqqında böyük bir ədəbiyyat, söz ədəbiyyatı yaradıblar və məktəb 4 nömrəli məktəbin müəlliməsi Ayşə müəllimə buradadır. Öz sevimli şagirdinin tələbəsi və kollektivlə birlikdə buradadılar və sözü verək Ayşə müəllimə bu şagirdi haqqında ürək sözlərini deyir. Tədbir iştirakçıları, bugün məktəbimizin məzunu, sevimlisi, Azər Eldarzadənin şəhidliyinin 1-ci il dönümüdür. Azər məktəbimizin ən nümunəvi şagirdlərindən olmuşdu. O hələ uşaqlıqdan öz cəsur xüsusiyyəti ilə, xarakteri ilə seçilirdi. Daim gözündən gülən, üzündən mehriban olan Azər müəllimlərinin hörmətini qazanmışdı. Azər məktəbdən sonra hərbiyə getmişdi. Tez-tez məktəblə əlaqə saxlayırdı. Bir dəfə məktəbdə gələndə mən ondan soruşdum ki, Azər, sən hərbinin hansı sahəsindəsən? O dedi ki, müəllimə, mən kəşfiyyatdayam. Dedim, Azər, axı kəşfiyyat ağırdır. Kəşfiyyat təhlükəlidir. Kəşfiyyatda ehtiyatlı olmalısan. Dedi Ayşə müəllimə, heç məni qorxaq görürsünüzmü? Heç mən qorxağa oxşuyurammı? Və müharibənin ilk günlərindən biz Azərin qəhrəmancasına olan döyüşlərdə iştirakından xəbər tutduq. Sonra Azərdən biz xəbər tutmadıq. Və həmin müharibədə Azər də başqa dostları kimi vətən uğrunda şəhid oldu. Əziz tədbir iştirakçıları, o vaxtı mənim könlümdən
bir şiir keçdi. Onu sizə də demək istəyirəm. Azərbaycanın bir məşhur şairi vardı, İsra İsmailzadə. O bu şeiri ikinci vətən müharibəsində həmin o iştirakçılara yazmışdı. Mən orada bir dənə Berlin sözünü dəyişdim, Şuşa sözü ilə əvəz elədim. Dedim ki, o yazırdı ki, getdilər, getdilər Şuşaya sarı, getdilər, getdilər ölümə sarı. Qəlpələr demədi geri qayıdın, lülələr demədi geri qayıdın, güllələr demədi geri qayıdın. Siz körpəsiniz, nə yaşınız var? Ancaq o körpələr Azərbaycan millətinin nə cür xarakterini bütün dünyada sübut elədilər. O körpələr Azərbaycan xalqının aşağı əyilmiş başını kik qaldırdılar. O körpələr Ali Baş Komandamız İlham Əliyevin yumruğu altında birləşərək Azərbaycan xalqının varlığını bütün dünya sübut elədilər. Elə sübut elədilər ki, NATO-nun baş katibi Əfqanistan hadisələrində dünyanın nəhəng dövlətlərinə təşəkkürü ilə yanaşı orada Azərbaycan ordusuna da öz təşəkkürünü bildirdilər. Onun hamısını bu körpə balalar elədilər. Mən həmişə orta məktəbdə oxuyanda, sonra da onda fikirləşirdim ki, axı deyəsən bizim Azərbaycan xalqının qəhrəmanı azdır. Biz deyirik Babək, biz deyirik Cavidan, biz deyirik Qaşaq Nəbi, biz deyirik Həzi Aslanov. Sonra mənim fikrimin tam yanlışlığını bu 3000 uşaq sübut elədi. Allah onlara rəhmət eləsin. Allah, onlar bizim dik başımızdılar. Onlar bizim fəxrimizdilər. Onlar Azərbaycan ölkəsinin, Azərbaycan xalqının qürurudurlar. Mən Azərin atasına, anasına üzünümü tuturam. Deyirəm ki, şəhid evladınızla həmişə fəxr eləyin. Əziz Orxan, İlhamə xanım, bu yaxınlarda bir nəfər 30 yaşında bir uşaq qazanc üstündə gedəndə qəziyə düşüb rəhmətə getmişdi. Onun anasının sözləri mənim ömrümdə yadımdan çıxmaz. Dedi, mənim balamın belə ölümünü mən istəmirdim. Hər yerdə qazanc yolu var idi. Kaş mənim oğlum şəhid olardı. Mən oğlumun ölümünlə fəxr eləyərdim onda. Mən deyərdim ki, oğlum düşmən gülləsindən şəhid olubdur. Torpağı uğrunda şəhid olubdur. Və sizin oğlunuz, hörmətli Orxan, o Azad Orxan oğlu Eldarzadə deyil, həm də o vətən oğlu adını qazanıbdır. Allah rəhmət eləsin, ruhu şad olsun, bütün şəhidlərimizin ruhu şad olsun. Şəhidlik ən zəaddir. Deyin Polat Əşmova, Qarabağ artıq azaddır. Qarabağ tək torpaqdır. Daim elə də qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Şanlı ordum yenilməzdir. Daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır. Gerisi cəfəngiyyatdır.
şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Qarabağ artıq azaddır. Tarix yazdınız qanınla, şəhid Azər Erdazadə. Vətən qorudunuz canınla, şəhid Azər Erdazadə. Bizlər üçün candan keçdin, şəhidlik zirvəsi seçdin. Vətən deyə köçdün, şəhid Azər Erdazadə. Qanı ilə, canı ilə bayrağımıza, zəfər yazdığın yazına qurban. Əlində silahı, gözündə qızıl, şərəflə getdiyin yoluna qurban. Ailə başkomandanın əmri ilə, şirpələn ruhu ilə döyüşə gedən, yuxusuz gecələr soyuqdan gədə, düşməni vurduğun qoluna qurban. Yoluna düşmənlər səsi yüz süpər, sən onu əzminlə aşmısın əzgər. Bayrağa yazdığın zəfər xəbəri, vətənə getdiyin yoluna qurban. Sən. Ana vətəni ilə bəh qucaqlaşıb, sevindi Qarabağ, güldü Qarabağ. Budur, hər ağacı tumurcuqlaşıb, dağları çəməndi, güldü Qarabağ. Həsrətli günləri yetirib sona, igidlik dastanı yazdı Qarabağ. Qış vaxtı girərək, al əlvandı ona, yenicə gül açmış, yazdı Qarabağ. Qarabağ atları kişniyib, durub, cıdırın düzündə gəzmək istəmir. Yaş töküb sevincdən, boynunu vurub. O xarı bülbülü əzmək istəmir. Artıq sən azadsan, ey əziz Şuşa. Qarabağ incisi sanırıq səni. Xalqımız ilhamla gəlibdir Şuşa. Ən xoş arzularla anırıq səni. Çox şükür, əməyin getmədi boşa. Bir məğrur orduyla yeridin başa. Bu şanlı tarixdir, qayıtdı Şuşa. Zəfərin mübarək sənin, ay vətən. Gedən ər oğulla ağardı saçın, verilən qərarlar dərdin əlacın. Füzuli qubadlı Cəbrayıl laçın, hünərin mübarək sənin, ay vətən. Gir hər zəfər xəbərin şəhidlə andıq, baxıb ailələrə nə qədər yandıq. Kimlər itirdik, nələr qazandıq, hünərin mübarək sənin, ay vətən. Yazılanlar çatmaz alın tərinə, bu xalq fərəhlənir hər zəfərinə. Murov Zəngilana, Xudafərinə, səfərin mübarək sənin, ay vətən. Həm sevinç, həm kədər, həm fərəhləndik. Ordunla emmədi qamətin, qəddin. Şanlı tarix yazdı qazin, şəhidin. Hüzəhnərin mübarək sənin, ay vətən. Bugün mənim ürəyim Azərbaycan boydadır. Ürəyim Azərbaycan, bütün cahan boydadır. Mənim müstəqilliyim mənim ən böyük arzum, ən ulu niyyətimdir. 90-ın yanvarında axan qızıl qanımdır. Əqidəm, məsləyimdir, dinimdir, imanımdır. Dünyanın ən bahalı sərvətindən, zərindən, ləlindən, daşqaşından, ən böyük gövhərindən mənim müstəqilliyim min dəfə bahadır. Dönüş yoxdur geriyə, üzümüz sabahadır. Əgər sən doğrudan da bu millətin oğlusansa, ruhunla, varlığınla bu torpağa bağlısansa, çıxart ürəyindəki kini, dedikodunu, böyük diləklərə ver ürəyinin odunu, sevgini, istəyini torpağa ver, daşa ver, qoşuna, sərkərdəyə, başçıya ver, başa ver. Bu millətin başında başçı da var, baş da var. Vətənə sadiq olan əsl vətəndaş da var. Kim bu xalqın önündə getməyi bacarırsa, tilsimləri sındırır, tufanları yarırsa, ən qorxulu nöqtəyə kişi kimi gedirsə, ən ağırlı yerlərə igid kimi varırsa, kişi odur, mərd odur, onun tərəfində dur. Kim topları susturur sağlı ilə, əsəri ilə, kim qanı dayandırır sözünün kəsəri ilə, kim xalqı dərədən yox zirvələrdən baxırsa, yağların başında şimşək kimi çaxırsa, dünyanın hər bir yerinə Azərbaycan xalqının qanadını açırsa, onu görən düşmənin rəngi, ruhu qaçırsa, haqlı odur, haqq odur, haqqın tərəfindədir.
Ey mənim müdrik xalqım, ey qəhrəman millətim, ey yeraltı xəzinəm, ey yerüstü sərvətim. Daş daşa sökənəndə çevrilib divar olur. Dağ dağa sökənəndə zaman zaman var olur. El elə güvənəndə yurdu basılmaz olur. El elə güvənəndə güllər açır yaz olur. Güllən torpağım mənim, tellən bayrağım mənim, oxu dodağım mənim, alış ocağım mənim. Bu da papadı ba. Bu da papadı. Papadı ba. Papa. Bura koy. Burada. Burada koy. Burada bura koy. Burada papa. Utandı. Papa ne? Orada papa baba. Ana ofa mama. Sizinle mama. İçindir. İllərlə səbr edib dözdü bu xalqım. Bilirdim bu həsrət bir gün bitəcək. Qarabağ işğaldan azad edildi. Azərbaycan zəfər günü mübarək. Azər bu vətən bu torpağı seçdi. Anasını, atasını seçmədi. Balasını seçmədi. Vətən dedi, torpaq dedi, canını fəda verdi. Azər həməşə aprel döyüşlərində də onun uşaqlığından vətən sevgisi Azəri bu günə gətirdi. Torpaq sevgisi Azəri bu günə gətirdi. Azər həməşə mərd oldu, igid oldu, cəsur oldu. Hamıya da bəllidir ki, Azərlə də dörd oğul Samir, Elgün, Ruslan dördü, iki postu. Dördü təkcə qaldılar. Dördü köməksiz, arxasız oldular. Belə də xəbər çıxmadı. 70 gün Azərdən xəbər çıxmadı. Elgündən, Ruslandan, Samirdən xəbər olmadı. Çoxlu qonaqlar gəlirdi, gedirdi. Nəzir deyirdim, qurban deyirdim ki, balam salamat gələcək. Demək, hamı bilirmiş, amma ana ölmüş, bilmirmiş. Sən demə, balam neytralda qalıbmış. Yuxularımda görürdüm ki, Azər sağ gəlir. Azər ana üçün, ata üçün həməşə şirin olub, əziz olub. Atadan, anadan ötərim həməşə canını veribdi. Balasından ötərim, 2 il uşaq olmadı, 2 ildən sonra balasından heç düzəməli doymadı Azər. Hər gələndə balasından oynayırdı, o yeməkləyirdi, onunla gedirdi. O oynayırdı, onunla oynayırdı, o gülürdü, onunla gülürdü Azər. Tez açıldı, tez də soldu. Şəhidlərin hamısı. Allah qazilərin canını sağ eləsin.
şəhidlərin də məkanını cənnət eləsin. Balaları varsa balalarını bərk beşik eləsin. O toysuz nişanlısız da gedənlərin Allah analarına, atalarına da səbir versin ki, hələliyinə bax, kimdən sorsun, o başdın adını demir, nə də bu qardaşın adını demir, bacı qaqa. Bunlar bir-birinə belə müraciət edib. Bir gün azadə dərsdən çıxıb, gedək ki, qardaşına icazala. Qapı deyib, məlim olar, mənim qaqama icazə verirsən. Deyib, ay bala, mən nəmi sən qaqın hasıdır? Bir adını de. Adını o qədər bir-birinə qaqa bacı müraciət ediblər deyil, deyə bilmirmiş. Biz ailədə bir bacı, bir qardaş olmuşuq. Məndən 2 yaş kiçik idi, amma sanki böyük kimi də, sizlə axsaqqal kimi hərəkət edirdi. Yəni, həmişə maraqlanardı, daim əlaqə saxlayıb, hal-əhval tutardı. Elə bir ad günüm, elə bir bayram olmazdı ki, birisi ki, işi ağır işidir də, kəşfiyyatçı dağlarda, çöllərdə. Amma o çətinlikdə belə həmişə axtarıb təbrik eləyirdi, zəng eləyirdi, əlaqə saxlayardı. Ən çətin yerdə olsa belə çox qorxmaz idi, çox. Heç nədən qorxusu yox idi. Mən qorxudurdu ona görə. Bilirdim ki, yəni, heç nədən qorxmur. Yəni, irəli beyni şey oldum fizioda. Bir nöqtəyə fikrini yönəltdim fizio. Bilirdim ki, heç nədən qorxmur. Çox cəsur idi. Bəzən deyirdim özünü belə tanıtmada. Qoy bilməsinlər, sən bu qədər cəsursan. Hər şeydən, heç nədən çəkinmirsən. İndi sonra biz onun bəzi videolarını şeylədik, təlim videolarını, hansı ki əvvəllər göstərməyib də o sıldırım qayalarda trostlarının birindən obisinə keçirlər, yuxarıya qalxırlar, ağır, ən ağır təlimlərdən. O həmişə işdən gələndə elə bərk qucaqlayırdı ki, görüşəndə. Yəni, başa düşmürüm, məyirsə hər anı ölümüymüş də. Yəni, yetərdim. Hər dəfə elə bil, oradan sağ gəldikcə o bizə lap belə şey eləyəmiş ki, yəni şükür ki, gəldim, yenə qovuşdum belə. Bir balası var. Çox şükür Allahıma, nə yaxşı yadigar var, çox şükür. Oğlan da elə sevinirdi, elə sevinirdi. Məktəbə də bir getmişik, hara getmişəm, yanımda olub, dayağım olub. Hər yerə məni hazırlıqlar aparırdı, o vaxt mən universitetə hazırlaşanda. Gedirdik, mən içəri keçirdim, o çöldə, 2 saat çöldə, qarda, buzda dururdum. Əlimə deyirdi, ay, bala, soyuqdur, denən gəz. Deyirdi, yox, siz rahat dərsiniz, keçin, gözləyirdi, sonra məni gətirirdi. Hər yerdə yanımda idi. Belə tanışda, bir işdə başqalarını işidirəm, deyirlər, qardaşı belə, bacıya belə nəsəyib. Bu, o qədər tərbiyəli, o qədər gözəl ürəkli, hamıya qarşı. Necə də mənə, biz toylarda oynayanda hamı dururdu, həsəd aparırdı bizə. Belə, dünyamızın işığı idi da.